5 uşağın anası, əri də bu xanımın xəstədir. Yoldaşı da xəstə, bax indi yorğan döşəkdə, Elgiz, onda böyrəklərində problem var. Sadəcə mən deyirəm ki, əsas anadır. Qoy bu bunun canı sağ olsa, o birisi bilirsən, o birisi uşaqlar, körpə-körpə uşaqlarda gördünüz. Canı sağ olsaydı, harada işləyirdi yaz, necə baxırdı uşaqlara? Kişi nə işləyirdi? Fəhlə, nə işləyəcəkdi? Yo, bu işləməyibdi, bu evdar qadın olubdu. Və necə baxmışsınız 5 uşağı bir dənə fəhlə kişi? İndi kişi də o xəstə olmayan vaxtı belə xəstə olmayan vaxtı oğlumdur. Qazanıb da. Yox, bir oğlu böyütmək lazımdır. Bunlar dalbadal olublar dünyaya gəlirlər. Dalbadal olublar. Və nə yiyirdiniz, nə içirdiniz, nə fərd olardı? Onda o özü də yaxşı işləyirdi. İndi xəstə olduğuna görə məsələn bir gün işləyir, 5 gün işləyə bilmir. Siz buzovda da qonşusunuz? Hə, buzovuna da. Deyirəm, nə yaxşı qonşular var. Getsən saat 6-da yuxuva haram qatı. İndi bəs ola deyər deyimə lazımdır. Düzdür, get gir olardı evinə, hələ üstəlik də Elgizə zəng elə saat 6-da. Hə, can, Elgiz, Quran haqqı, nə bilmək, belə, bilirsiniz... Şəfqat hanım necədir vəziyyətdir? Gəlsin, çünki bir məsələdə eləmək istəyirəm ondan. Dələn, Elgiz deyir ki, o məsələdə mənim ehtiyacım var. İndi məsələ budur ki, mən belə gördüm ki, çox acınacaqlı ailədir. Yaşayırlar yəni, özləri yaxşadır, balasının biri əsgərdir. 4 qızdır o birileri. Yox, 3 qızlı, 2 oğlan. 3 qızlı, 2 oğlan, balaca. Ona baba görmək... Baxın uşaqlarla, gözləri yaşdı, evləri görsüz nə vəziyyətdə, yemək yox, içmək yox. O səhər-səhər qız gəldi ki, gecə səhərə yaxın, gəldi ki, bəs ağrı kəsici var, mamanın priz tutub da. Ona görə mən də götürdüm, getdi, mən də... Bunun belində də problem. İndi özü desin də, bax... Belində yırtıq var. Belində yırtıq var. Bu, demək, Gülnar Əhmədlinin sahəsidir. Yaxşı ki, elə bugün gəldiniz. Allah görsünüz, qismət elədi. Gülnar xanım burada olmuşkən.